dediyi ki dünən Azərbaycan xalqına müraciətində yəni status quo dəyişdirildi. Təəssüflə qeyd etmək lazımdır ki, 30 il ərzində işğala əsaslanan status quo saxlanılırdı. Və bu status quo-nun möhkəmləndirilməsi istiqamətində Ermənistan tərəfindən həyata keçirilən addımlara layiqli və əsaslı cavab verilmirdi. Və bu cəzasızlıqdan da istifadə edən Ermənistan tərəfindən işğal siyasəti günbəgündə daha da gücləndirilirdi. Azərbaycan tərəfindən hər bir vaxt bu məsələ qaldırılırdı ki, Azərbaycan işğal olunmuş ərazilərində məskunlaşma siyasəti aparılır. Buna cavab verilmirdi. Ermənlərin heç vaxt yaşamadığı Cəbrayıl şəhərində, Cəbrayıl rayonunda məskunlaşma siyasəti aparılırdı. Buna cavab verilmirdi. Və işğəh hər bir bəxilə işğala əsaslanan bu status-koyun möhkəmləndirilməsi və Ermənistan da öz anlamıyla bu hərbi Azərbaycan qarşı Azərbaycan xalqına qarşı, Azərbaycana qarşı başladığı bu müharibənin başa çatmış hesabolunduğunu düşünürdü. Və status-koy dəyişdirildi. Artıq Azərbaycanın bir çox torpaqları işğaldan azad edilmişdir. Artıq təmas xətti anlaşışı yoxdur. Nəzərə almaq lazımdır ki, Ermənistan tərəfi təmas xəttini guya qondarma rejiminin sərhədləri anlaşışı ilə qəbul edərək bunu Ermənistanla və qondarma rejim arasındakı bir sərhəd anlaşışına gətirmək istəyirdi. Artıq belə bir anlaşış da yoxdur. Ermənistanın Nəticə ilə sülhə vadar edilməsi və sülhə məcbur edilməsi əməliyyatın əməliyyatın birinci mərhələsi başa çatmışdır. Beynəlxalq ictimaiyyət tərəfindən də çağırışlar var. Azərbaycan Respublikası beynəlxalq ictimaiyyətin məsuliyyəti bir üzvüdür, haqqı ədaləti həmişə tələb edən bir dövlətdir. Və bu çağırışlara cavab olaraq da Hörmətli Cəhənnəmuəllim tərəfindən Azərbaycan Respublikası Ali Başkomandanının rəhbər təçhirləri və rəhbərliyi altında Moskvadakı görüşlərdə iştirak edildi və Azərbaycanın mövqeyi də burada ifadə olundu. Humanitar əsaslarla hərbi əməliyyatların keçişində müvəqqəti atəşkəsin elan olunması və müvəqqəti atəşkəs addımların həyata keçirilməsi hərbi əməliyyatların keçişində və Cenevrə konvensiyalarından da irəli gələn ə, və həyata keçirilən tədbirlərdir. Amma görünən odur ki, Ermənistan tərəfi bu gün də bundan da sui-istifadə etməklə davam edir. Yenə də Azərbaycanın mülki insanlarına qarşı ə, hücumlar həyata keçirilir və bu yerlərdə olan xarici jurnalistlər tərəfindən də bu kimi faktlar qeydə alınmışdır və əməliyyata keçilmiş əmələ çərçivəsində də xüsusilə qeyd etmək lazımdır ki, Azərbaycan Respublikasının 30 ilə yaxın müddətdə işğal altında olan Cəbrayıl rayonu, onun kəndləri işğaldan azad edilmişdir. Həmçinin də Dağlıq Qarabağğın inzibati ərazisinə daxil olan Hadruz yaşayış qəsəbəsi və onun ətraf əraziləri də, ətraf kəndləri də işğaldan azad edilmişdir. Və bu düşünürük ki, Ermənistan əniz zamanda böyük bir psixoloji zərbədir və onlar bunun ə, psixoloji zərbəsini də bu gündən yaşamaqdadılar onlar nihayet ki başa düşmələr dilər ki Azərbaycan xalqı işğal fakti ilə barışmayıb və heç va manda barışmayacaq və Azərbaycan xalqı bu haqq mübarizəsini, yəni işğal olmuş ərazilərin tam şəkildə işğaldan azad olunması istiqamətində səylərini davam etdirməcəkdir. Hamımız da çox gözəl bilirik ki münaqişələr yalnız hərbi yolla deyil, hərbi, siyasi və diplomatik yollarla da davam etdirilir. Ona görə də silahlı qüvvələrimizin, əskərlərimizin yerlərdə qazandığı bu uğurları biz eyni zamanda siyasi, diplomatik vasitələrlə də uğurlara çevirməliyik və bunu təmin etməliyik. Bu sahədə də hər hansı bir yanlış addımlara yol verilməsi qəbul edilməzdir. Ona görə də ali başkomandanın rəhbərliyi altında, prezident hökumətinin rəhbərliyi altında diplomatik cəbhədə də Azərbaycanın çox məharətlə və beynəlxalq hüquq norm və prinsiplərinə və beynəlxalq ictimaiyyətin də baxışları nəzərə alınmaqla Azərbaycanın siyasəti həyata keçirilməkdədir. Və hərbi ə, qələbələrimizin davam olaraq siyasi diplomatik cəfədədə də Ermənistana zərbələrimiz çatdırılır və Ermənistanın bu sahədə də uğursuzluqları göz qabağındadır. Bu günə qədər Ermənistan danışıqlar prosesində şərtləri diktə etməyə çalışırdı. Ermənistanın baş naziri 7 şərtlə çıxış edirdi. Ermənistanın baş naziri israr edirdi ki, danışıqlar prosesinin formatı dəyişdirilməlidir. Qondarma rejim, hansı ki, kriminal əsaslara yaradılmışdı, danışıqlar prosesində iştirak etməlidir və onlar Azərbaycana qeyd etdiyimiz kimi danışıq işğal nəticəsində yaradılmış qondarma rejimi və onun nəticələrini sanki qəbul etdirməyə çalışırdılar və 30 ildə aparılan danışıqlar prosesində onların bu kimi fəaliyyətinə göz yumulurdu. Və bu günləri hərbi müstəvidə dəyişdirmiş status quo-dan irəli gələrək diplomatik müstəvidə də status quo dəyişdirilir. Azərbaycanla heç kim şərtlərlə danışa bilməz. Azərbaycan Respublikası öz ərazi bütövlüyünü beynəlxalq hüququnun və prinsiplərinə çıx edərək həyata keçirir və bu xüsusda da humanitar əsaslarla atəşkəs çağırış istiqamətində olan səylərə də öz münasibətini ə, bildirmişdir. Amma təəssüflər olsun ki, ə, Ermənistan tərəfindən qeyd etdiyimiz kimi yenə də atəşkəs humanitar əsaslarla olan atəşkəs rejimindən sui-şəkildə istifadə edilir. Amma bir məqamı xüsusilə vurğulamalıyıq və onu hər kəsə çox gözəl bilir. Atəşkəs özlüyündə sülh deyil və heç vaxt da ola bilməz. Atəşkəs sülh prosesinin irəli aparılması üçün vasitələrdən biri ola bilər. Və mövcud dövrdə isə hazırki şəraitdə isə ə, Moskvada qəbul olunmuş bəyanat öz özlüyündə bu humanitar əsaslarla qəbul olunmuş bir atəşkəs rejimidir. Amma buna baxmayaraq biz yenə də Ermənistan riyakarlığını növbəti məqamda görürük ki, Ermənistanın rəhbərliyi və böyük bir diplomatik səylər nəticəsində ərsiyə gətirilmiş ə, bu mövqenin təhrif olunması istiqamətində işlərini həyata keçirirlər və bu rolda da Ermənistanın siyasi rəhbərliyi, Ermənistanın xarici işlər naziri və digər şəxsləri bu xüsusda da iştirak etmişdirlər. Amma burada Prezident Əliyevin qəti iradəsi bir daha da özünü göstərdi. 1994-cü ilin atəşkəs haqqında sənədini Ermənistan bu günə kimi təhrif etməkdə, ona başqa don geyindirməyə çalışırdı. Amma bu gün Ermənistan özü sülhə məcbur etmə əməliyyatı çərçivəsində özləri yalvarışlarla gəldilər və atəşkəs Humanitar əsaslarla, atəşkəs yalvarışları ilə Ermənistan bir dövlət olaraq bu danışıqlar pəncəsində iştirak etdi və Ermənistanın da iştiraki ilə atəşkəs, yəni müvəqqəti atəşkəs haqqında sənəd qəbul edildi. Bir daha da işğalçı tərəf olaraq Ermənistanın iştiraki, Ermənistanın məsuliyyəti təsbit edilmiş oldu. Bundan sonra diplomatik sahədə də fəaliyyətimiz davam etdirilməlidir və Ali Başkomandan tərəfindən də verilən tapşırıqlar bundan ibarətdir. Əsas hədəfimiz, yekun hədəfimiz Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınmış şərətləri daxilində ərazi bütövlüyünün və suverenliyinin təmin olunmasıdır. Və bu məqsədə nail olmaq üçün hərbi, siyasi, iqtisadi, diplomatik, informasiya bütün sahələrdə olan səylərimiz bundan sonra da davam etdirilməlidir. Bütün beynəlxalq ictimaiyyət gördü ki, Azərbaycan xalqı əzimlidir və Ali Baş Komandanın rəhbərliyi altında bütün Azərbaycan xalqı səfərbirdir. Və xalqımız əmin ola bilər ki, Prezidentə Hamayıl tərəfindən yüridilən bu siyasət Azərbaycanın yüc siyəsətində Azərbaycanın milli maraqları ən ali maraqlardır və beynəlxalq ıı, müstəvidə olan məsələləri də və beynəlxalq konjonktura da nəzərə alaraq bu istiqamətdə də fəaliyyətimiz həyata keçirilməlidir. Bundan sonrakı fəaliyyətlərdə isə ilk növbədə bu artıq beynəlxalq ictimaiyyətin, atəti Minsk qrupunun həmsədrlərinin üzərinə düşən məsuliyyət ondan ibarət olmalıdır ki, dərhal nəticəyönümlü, mahiyyətli, artıq spesifik detallar daxil olmaqla danışıqlar prosesi davam etdirilməlidir. Proqra da spesifik detallar dedikdə isə BMT Təhlükəsiz Şurasının 853-cü saylı qətnaməsinin verdiyi mandat əsasında Azərbaycan işğal olunmuş ərazilərindən Ermənistan qoşunlarının çıxarılmasını özündə ehtiva edən konkret fəaliyyət proqramı hazırlanmalıdır. Bəs bu mahiyyətli, nəticəyönümlü danışıqlar adlandırıla bilər? Əgər beynəlxalq ictimaiyyət Cənubi Qafqazda, o cümlədən ATƏT-in Minsk Qrupu həmsədrləri Cənubi Qafqaz regionunda davamlı sülh və təhlükəsizliyin təmin olunmasını istəyirlərsə və buna əzimlidirlərsə, bugünkü yaranmış vəziyyət məhz bu, bugünkü yaranmış bu siyasi dinamika və bu nəticəyə doğru istiqamətləndirilməlidirlər ki, nəhayət ki, regionda davamlı sülh və təhrikatı təmin olunsun. Ermənistan qoşularının Azərbaycan işğal olunmuş ərazilərindən çıxarılmayancə qədər Cənubi Qafqaz regionunda davamlı sülhün olması qeyri-mümkündür.